Prezident İlham Əliyev İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğuna yeni sədr təyin edib. Dünnəmaz xəbər verir ki, sərəncama əsasən Şahin Kamiloğlu Seyidzadə İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin idarə heyətinin sədri təyin olunub. Dövlət başçısının digər sərəncamı ilə Əsgər Ələkbərov İçərişəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin idarə heyətinin sədri vəzifəsindən azad edilib. Qeyd edək ki, 43 yaşlı Şahin Seyidzadə hazırda Milli Məclisin deputatıdır.